Xanım, necə ola bilər ki, qızınızı tanımadığınız oğlan qaçırsın? Valla bir yerdə işləyirdilər, oradan götürüb, orada danışıb eləyirdilər. Qızınız harada işləyirdi ki? Dükanda işləyirdi, buxaltır işləyirdi. Oğlanda həmən dükanda? Oğlanda orada, hə. Nə işləyirdi? Beş daşıyan, belə deyək. Kisə zat daşıyır belə. Neçə müddət idi ki, onlar yaxın idilər bir-birinə? Onlar sözümüzü elə də yaxın deyildilər. Oğlan arvadı atıb getmişdi deyə. Arvadına görə onun gəlib orada ağlayır eləyirmiş. Mənim uşağımın da ona yazığı gəlirdi. Aha. Hər dəfə deyirdi ki, yazığım gəlir, ağlayır. Arvad onu atıb Rusiyaya qaçıb gedib. Ona yazığı gəlirdi. Həmişə gəlib danışırdı ki, bəs başına belə-belə iş gəlib. Elə-elə-elə-elə uşağımla ünsiyyət qurmuşdu. Uşağımın ona silsinə qalsa yazığı gəlirdi. Yazığı gəldi və günlərin bir günü eşitdin ki, hə, 22 ki, yaşlı qızını 40 yaşlı kişi qaçırıb. Hə, belə bir gün deyəndə ki, yanıma gəlirdi qızım. Qızımı başqasına verirdim. Ucaq evdə də söhbət gedirdi, amma qızım hər dəfə deyirdi ki, mən oğlandan qorxuram. Deyirdim ki, səbəb nədir? Deyir, səbəb yəni, o ailə qurmaq sizin istədiyiniz ki, oğlanın ki, vardı ki, qızınız ailə qursun. Var onu idi, qız da istəyirdi, yoxsa... Qız əvvəldən mənə dedi ki, amma kimə versin, ona da gedəcəm. Bu oğlan da elçi yolladı ona, amma dedi ki, elçi yollayıram. Dedim, qızım istəyirsən, dedi, sən razısan mama. Dedim, yox, mən razı deyiləm, oğlan səndən çox böyüdü, iki dəfə ailəli olub. Yəni, bizdik bir qız da uşaq deyil, 22 yaşı var. Dedi, sən verməzsin, mən getməyəcəm mama. Aydındır. Və sonra nə baş verdi? Sonra qızıma elçi gəldi. Elçi gələndən sonra bu oğlan başladı özünə getməyə, gəlməyə, əl çəkməməyə. Qızınıza elçi kim gəldi? Oğlanın atası, anası? Oğlanın atası yoxdur. Heç anası da gəlməyib. Anası bəs kim gəlib deyir ki, güyə gəlmişəm, amma mənim qapımı tanımır. Əmisi gəlib, yoldaşımın iş yeri var, ora gəliblər. Gəliblər, mənim də yoldaşım onlara deyib ki, mən qızımla qızım sizin, yox, sizin oğlunuzla taytuş deyil. Verməyib də. Dedi ki, yəni bir alınan şey deyil. Çıxdılar, getdilər. Dedilər, razılaşdılar, getdilər. Sonradakı oğlan sifətinin üzüyün qırxıb, saçın dəyişib, buğun, saqqalın. Çünki saqqallı olur demişə. Evin dörd bir yanında fırlanırdı. Biz də valideyninə zəng elədik. Dedi ki, bura yaxınlaşmasın. Yəni bizlə sizin... Oğlanın şəkilini verin efirə. Niyə bu buranı da bir verin, ben baxım. Oğlanın şəkilini də verin efirə. Adı nədir oğlanın? Nicat. Nicat, bu həmən oğlanı, bu vəziyyətdədir, sonra belə oldu, ya necə? Yox, o biri vəziyyətidir. Bax, evimizin teritoriyasında fırlanda beləncik idi. Sonra o bıxsız saqqazma bu vəziyyətdə gəldi. Bu vəziyyətdə gəldi. Bu vəziyyətdə gördülər. Oğlanın adı nədir? Nicat. Nicat. Nicat qızı qaçırdı, indi qız haradadır? Qız Türkiyə, götürüb indi Türkiyə. Qızı konkret bizlə əlaqə saxlamağa qoymur. Mən təkrar sizin yanınıza gələcəm. Deməli, Nicat axtarılır. 22 yaşlı qızı götürüb Türkiyəyə qaçıb, əziz tamaşaçılar. Hər gün bir dəhşət eşidirəm mən. Hər gün bir hadisə, hər gün bir hadisə. Bu 40 yaşında, sənin 22 yaşında... Yəni, bir gənc qızla nə işin var, sən... Nəysə, salamlayıram hamınızı, gözəl bir efir arzuluyuram. Axtarışlarımız var, elə ilk Nicatdan başlayaq. 22 yaşlı gənc bir qızı, özündən 18 yaş kiçik olan bir qızı da götürüb, qaçıb. Valideynləri qızı verməyib, qızın arxasınca düşən ana qapı-qapı Nicatı gəzib. Ən son Nicat... Qızı da götürüb Türkiyəyə qaçıbdır. Bilmirəm ki, qızı götürüb Türkiyəyə qaçıb. Mən bunu başa düşməyəm. 22 yaşlı qızı... Necə yəni, başa düşməməkdə nə var ki, hörmətli vəkilim? 22 yaşlı qızı necə götürüb? Sadəcə olaz, sözləşiblər, birləşiblər, çıxıb gedirlər Türkiyəyə gəzməyə də. Qız çanta zatdı götürsün. Seyran bəy, qızın razılığı olub da. Qızı götürüb qaçdı. 22 yaşlı bir uşaq, bu baba deyək, zəmbilə qoysun götürüb. İttiham etmədən öncə, bir dənə o şəkilə diqqətlə bax. Ahar nə bilmirik ki, onu əlindən tutub, aparıb, sözləşib, gedib, bəlkə zorakılıq edirlər. 22 yaşlı qız kimi qədər yaşı var, bilmir ki, mən qoşulub, hara gedir. Könül xanım, onu zorla... Türkiyə gəzməyə gedirlər, istirahat edirlər. Məcburi aparsaydı, ən azından... Deyirik ki, onlar qaçıb. Ən azından hava limanında qız qışqırardı ki, məni məcburi qaçırdı. Qız deməli, öz xoşu ilə gedib də. Zülfiyyə xanım, yenə də iddiam... Qəti şəkildə, qəti bilmədiyiniz şeylər var. Mən indi açıqlamalar gətirəcəm, videolar izləyəcəksiniz. Nicatı tanıyan bilənlər varsa, lütfən 050-501-0147 nömrəli telefonumuza zəng edin.
sosyal şəbəkələrdə yazın.